Qurban müəllim, Türkiyədə baş verən zəlzələdən zərər çəkənlərə kömək məqsədi ilə müxtəlif addımlar atılır. Beşiktaş klubunun rəhbərliyi dostluq matçı keçirməklə bağlı Azərbaycan klubları ilə danışıq aparıldığını bildirib. Bu barədə fikrinizi bilmək istəyirdik. Türkiyə klubu Qarabağa da təşrif göndərirmi? Yani Beşiktaş bize, Beşiktaş'la bağlı bizim öyle bir danışımız olmuyor bildiğimde beri. Diğer kanallardan belki diğer takipler varsa yakın günlerde yakın bilinecek. Bundan ham istedim ki böyle bir olay geçirilmesini ve böyle bir yardımın olmasını. Ama yakın ciddi olduğu vakti yakın kul tarafından mevzu edilecek. Mənim bildiyim qədər Beşiktaşın bir danışımız oldu. Başqa suallar var. Təşəkkür edirəm. Sağ olun.